Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Aprelin 11 Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görüs rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəüz mövqələrinə atıcı silahlardan intensiv atəşə tutub. Arşı tərəfin törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları şəhid olub və yaralanıb. Hazırda ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür.